Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ev yerləşir Sabunçu rayon Zabrat 1 qəsəbəsində 192 nömrəli məktəbə və Araz marketə yaxın məsafədədir. Ətrafı tam yaşayışdır. Ümumi 2 çot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi bələdiyyə sənədidir. Sol tərəfdən evin arxasına, sağ tərəfdən də zirzəmsinə keçid var. Həyətə iki maşın rahatlıqla daxil olur. Girişdə sağ tərəfdə ağac və gül əkmək üçün yer də saxlanılır. Daxil olaq evə. Bura giriş isə sağda hamam və sanitar qoşuq ikisi birlikdə. Evin qiyməti 55 min manat. Real alıcıya endirim mümkündür. Bura qonaq otağı. Qonaq otağından da digər otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Sağda bir otaq və ikinci yataq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat 1 qəsəbəsində 118B nömrəli marşrut yolunda Araz marketə və 192 nömrəli məktəbə yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi bələdiyyə sənədidir. Qiyməti 55 min manat. Real alıcıya endirim mümkündür. Evdə hal-hazırda tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.